İngilisindən ümumiyyətlə xarici dil universitetlərində fonetika bölməsindən 7 projem var ki, onlar birinci semestr boyu imtihan düşür. Amma çox təəssüf, ümumiyyətlə YouTube'da bu haqda məlumat yerləşdirmiblər. Mən bu mövzuların çətinini çəkmişəm, ona görə izahını verəcəm. Deməli, 7 projem var. Hansılardır bunlar? Aspiration, Loss of Aspiration, Nasal Plosion, Loss of Plosion, Lateral Plosion, Linking, Re-Assimilation. Əvvəlcə başlayaq, Aspiration haqqında məlumat verək. Deməli, Aspiration. Aspiration nədir? Ümumiyyətlə, Aspiration tapmaq istəyiriksə, bu kimi sözlər, necə bacı, əgər sözün başlanıcı P, T, K hərflərindən başlayırsa, ondan sonra sait səs gələrsə, burada aspiration baş verər. Amma samit səs gəlsə, aspirasiya hadisəsi baş verməz. Məsələn, nümunə üçün göstərək kitchen sözü. Baxın, K hərfindən başladı. Ondan sonra sait səs gəldi, i səsi. Demək ki, burada aspirasiya hadisəsi baş verəcək. Çünki P, T, K hərflərindən sonra sait səs gələrsə, aspirasiya hadisəsi baş verər. Və yaxud da teacher sözünü göstərək. T hərfindən başladı, ondan sonra i səsi gəldi. Yəni, T-dan sonra sait səs gəlir və burada aspirasiya hadisəsi baş verir. Dediyimiz kimi, P, T, K hərflərindən sonra sait səs gələrsə, aspirasiya hadisəsi baş verər, samit səs gələrsə, aspirasiya hadisəsi baş verməz. Aspirasiya hadisəsini göstərmək üçün kiçik H hərfindən istifadə edilir. Məsələn, teacher sözündə aspirasiyanı göstərərkən T hərfinin üzərindən biz H səsini yazırıq. Və yaxud da kitchen sözündə dedik ki, K hərfindən sonra saat səs gəldiyinə görə aspirasiyadır. Onu da göstərmək üçün kiçik H hərfini qeyd edəcək üzərinə. Daha sonra ikinci plajımıza keçirik. Loss of aspiration. Loss of aspiration necə tapılır? Loss of aspiration odur ki, əgər S hərfindən sonra P, T, K hərfləri gələrsə, burada aspirasiya hadisəsi pozulmuş deməkdir. Yəni, loss of aspiration aspirasiyanın itməsi deməkdir. Məsələn, misal göstərək, still. Gördüyünüz kimi, burada S hərfindən sonra T gəldiyi üçün loss of aspiration hadisəsi var. Sonra keçirik üçüncü plajımıza, nasal plajın. Nasal plajın necə düzəlir? Mələk P, B, T, D, K, C hərflərindən sonra üstə gəlsin, N səsi varsa, burada nasal plajın olar. Məsələn, nümunə göstərək, qadın və partın sözləri. Ümumiyyətlə, burada siz yazışa baxmazsınız. Tələffüzə baxmaq lazımdır. Gördüyünüz kimi, yəni burada qadın sözünün tələffüz forması belədir və D hərfindən sonra N gəlmişdir. Demək ki, burada nasal plosion vardır. Niyə? Çünki nasal plosion hansı hərflərdə P, B, T, D, K, C üstə gəlsin N səsi varsa, nasal plosion hadisəsi orada baş verir. Və yaxud da ki, aşağıdakı nümunəni göstərək, patın burada da yenə T-dan sonra N səsi var. Demək ki, burada nasal plosion hadisəsi baş verir. Nasal plosion ya sözün sonunda gəlməlidir N saati, N səsi sözün sonunda gəlməlidir. Yaxud da ki, söz birləşməsi formasında olmalıdır. Onu da aydın mühünə göstərək. Məsələn, bad night. Bad night sözü, yəni bu söz birləşməsi formasındadır. Pis gecə mənasında. Söz birləşməsi formasında olanda birinci sözün sonu ilə ikinci sözün başlanıcı bu qaydamıza uyğun gəlməlidir. Gördüyünüz kimi, D-dan sonra N səsi gəlib, yəni burada artıq nasal plosion hadisəsi baş vermişdir. Sonra gəldik 4-cü qaydamıza lateral plosion. Lateral plosion hansı halda baş verir? Deməli, P, B, T, D, K, C. Bu hərflərdən sonra L səsi gələrsə, lateral plosion hadisəsi baş verər. Məsələn, kettle və settle sözləri. Dediyimiz kimi, ümumiyyətlə burada, yəni biz bu qayda baxırsa P, B, T, D, K, C üstə gəlsin, L səsi. Bunlar tələffüz zamanı diqqət edilməlidir.
Və ümumiyyətlə, letter of legend sözün sonunda və sözləşməsi arasında işlənər. Eyni nez of legend kimi. Baxaq birinci cümlə, kettle sözə. Kettle sözündə sözün axırında gəldi. T və L səsləri. Bu qaydamız uyğundur mu? T üstə gəlisində olarsa, burada lateral plojinasis baş verər. Və saddle sözü. D, L hərfləri. Bu qaydamız yenə uyğundur. Yəni, burada lateral plojin hadisəsi baş vermişdir. Söz birləşməsi formasında göstərək. Big lamp sözü. Big lamp. Gördüyünüz kimi, birinci sözün sonundakı G hərfi ilə ikinci sözün başlandındakı L səsi arasında lateral plojin baş vermişdir. Yəni, C və L səsləri arasında. Sonra gəldik digər plajımıza, loss of plajın. Loss of plajın hansı halda baş verir? P, B, T, D, K, C. Bu səslərdən sonra, bu səslərdən sonra, əgər bu hərflər gələrsə, P, B, T, D, K, C, T, bir də C. Əgər P, B, T, D, K, C hərflərindən sonra P, B, T, D, K, C, Ç, C səsləri gələrsə, burada loss of plojin hadisəsi baş verər. Məsələn, picture sözünü göstərək. Picture sözünün tələffüzü. Picture. Yəni, burada K və T səsləri arasında loss of plojin oldu. Yəni, bir sözlə P, B, T, D, K, C-dən sonra bu hərflər gələrsə, burada loss of plojin hadisəsi baş verər. Sonra gəldi assimilation. Assimilasiya hadisəsində. Bu hansı halda baş verir? T, D, S, Z, N, L. Bu hərflərdən sonra S və Z səsi gələrsə, assimilasiya hadisəsi baş verər. Məsələn, Z-sing. Z-sing sözündə artıq burada nə var? Assimilasiya hadisəsi var. Ümumiyyətlə, əgər bilirik ki, şagirdlərdə daha çox yəni, bu səs və bu səs qarışdırılır ki, söz hansınla təfsir edilməlidir. Ümumiyyətlə, də saxlayın ki, T, D, S, Z, N, L hərflərindən sonra T, H hərflərindən başlayan söz varsa, burada assimilasiya hadisəsi olacaq. Və gəldiyi axırıncı plajımıza linking R. Linking R nədir? Əgər sözün sonu R, OR, R, R hərfinə bitərsə, onlardan sonra side səs gələrsə, burada linking R plajını baş verəcək. Məsələn, ümumiyyətlə, bunun qaydası nədir? Əgər sözün sonu R, OR, R, R hərfləşmə bitirsə, onlardan sonra side səs gələrsə, bu zaman tələffüz zamanı R səsi işlənməlidir. Əgər sözün sonu R, OR, R, R ilə bitirsə, onlardan sonra samit səs gəlirsə, burada R tələffüz edilməz. Məsələn, bu sözü götürdük. Mother, bir də in. Gördüyünüz kimi sözün sonu R ilə bitib, ondan sonra sait ilə başlayan söz var. Demək ki, bunadan sonra bu deməkdir ki, yəni linking R plojun əsasən buradakı R səsi tələffüz edilməlidir. Modern olacaq. Yəni, R tələffüz ediləcək tələffüz zamanı. On bir dəfə ki, grandmother. Grandmother sözündə gördüyünüz kimi, R-dən sonra sait səs gəlməyib. Və yaxud da samitlə başlayan söz də gələ bilərdi. Bu zaman isə artıq R tələffüz edilməz. Olacaq grandma. Olacaq grandmother. Grandmother. Amma əgər R, OR, R, R ilə bitsəydi, ondan sonra in gəlsəydi, saatlə başlayan hər hansı bir söz gəlsəydi, bu zaman R tələffüz ediləcəkdir.